Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Uganda'nın gerbinde Demokratik Alyans Güvvelerinin mektebe teşkil ettiği hücumda 25 nefer ölüp 8 nefer yaralanıp. Oxu24.com harici medyaya istinaden haber verir ki, terror təşkilatı IŞİD ile alaqası olan Uganda Separatçı Demokratik Alyans Qüvvələri Kongo Demokratik Respublikası ile sərhədə yaxın Monte kəsəbəsindəki Limba Orta Məktəbinə hücum edib. Polis sözcüsü Fred Enanga açıqlamasında deyib, ADF üsyançıları tərəfindən Ümbra Orta Məktəbində terror aktı həyata keçirilib. Yataqxana yandırılıb, ərzaqlar talan edilib. 25 cəsəd məktəbdən çıxarılaraq Bienver xəstəxanasına aparılıb. Bundan başqa onun xəstəxanasında ağır vəziyyətdə olan 8 nəfər var, deyə o bildirib. Polis Enanga əskərlərin Kongo Demokratik Respublikasındakı Virunga Milli Parkına doğru qaçan hücumçuları təqib etdiyini bildirib. Bu arada ADF qüvvələri aprel ayında Kongo Demokratik Respublikasının şərqindəki bir kəndə hücum edərək azı 20 nəfəri öldürmüşdür.